Mən qarayev Nəzibə, Çonto qızı, Muğambangdan, Azadlı metrosunun üstündən Muğambangdan pul götürdüm. 3436 dollar. Neçənci ildə? 15-ci ilin mart ayında dollar götürdüm. 16-cı ildə prezident qərarı çıxdı ki, dollar götürənləri bağışlanır. Mənim əvəzimə Pərviz adlı oğlan yazdı, mənim əvəzimə qol çəkib, verib Beynəlxalq Bankına. Beynəlxalq Bankda hər ayda mənim pulumuz, mənim gecikməm olmuyor, pulumuz çıxırlar. 15-ci ildən bu vaxta qədər mən dollar götürmüşdüm, bağışlamadılar, hələ mənim hər ayda da pulumuz çıxırlar. İndi 97 manat 20 köpək indi pul çıxırlar məndən. Mən prezidentə də yazmışdım, xanımına da yazmışdım, mənim cavabımı araşdırın demişdi, mənə heç kim köməkli eləmədi. Palataya da getdim, palatada mənə köməkli dedi, baxarım. Bax, Milli Banka da getmişdim, orada elə dedi, köməkli eləmədilər mənə. Siz necə deyirsiniz ki, yəni bir dənə görsədən onun nə vaxt nəyə gəlməsiniz? Bax, bu pulu bax, bu 15-ci ildə götürmüşəm. Sonra da ödəmişsiniz? Hər ayda da ödənir. 15-ci ildən bu çağa qədər gecikməmdə yoxdur. Ödənilir, pul ödənilir. Hər ayda ödənilir. Axı, mən dollar götürmüşdüm. Azərbaycan pulu götürməmişdim. Yəni, siz pulu yubatmamışsınız. Yubatmamışım, xeyr, yubatmamışım. Bəs onda o əlavə pulu nəyə görə çıxılır? Əlavə pulu dollar götürmüşdüm, dolları eləyib Azərbaycan pulu eləyiblər. Mənim xəbərim olmadan, mənim əvəzimə Pərviz adlı oğlanım bulan doldurub verib Beynəlxalq Bankına. Beynəlxalq Bankda hər ayda da mənim pulumu çıxır, gecikməm yoxdur. Heç vaxt gecikməm olmayıb. Ağ, bu dollar götürmüşdüm. Məni niyə Azərbaycan puluna döndərib? Mənim qolum olmadan, mənim qolum əvəzinə qol çəkib verib bərdir. Siz kimə müraciət eləmək istəyirsiniz? Mən müraciət edirəm ki, mənə köməkli geliyor. Mən yaşlı arvadan pensiyacıyam. Mən 75 yaşındayım. Mənim gəlirim yox, bir şey yox. Pensiya pulumdur. Mən nə ilə dolanım? Qolum, ürəyim gedir, qollarım yanır. Yıxılıram yerə, dərman almağa pulum çatmır. Mənim pensiyanı alıram ki, 300 manat pul alıram, onda 97 manat 20 köpüyü çıxırlar. Xahiş edirəm, mənə köməkli geliyor.